Muğam Radyo Jurnalı efirdədir. Muğam Radyo Jurnalı efirdədir. Jurnalımızın sayfalarında Eruz ve Muğam, Füzuli şehidi ve Üzeyir musigisi, Filoloji elmleri doktoru Ekrem Cəfərin söhbəti, Min bir nəğmə, Xalq mahnıları barədə bildiklərimiz ve bilmədiklərimiz, Apardı sellər saranı el havamız haqda rəvayət, Dinləyicilərimizin arzusuyla Bayatı Şiraz dəstgahı Verilişi aparır Respublikanın əməkdar artisti Aydın Qaradağlı. Axşamınız xeyir, əziz dinləyicilər. Muğamın keçən ilki nömrələrinin birində filologiya elmləri doktoru Əkrəm Cəfər verilişimizin qonağı olmuşdu. Söhbətin sonunda Əkrəm müəllim verilişimizdə bir daha iştirak edəcəyini vəd etmişdi. Söz vermişdi ki, professional musiqimizin banisi Üzeyir Hacıbəyevin Muğam operalarında əruz ilə musiqinin vəhdəti barədə danışacaq. Əkrəm müəllim vədinə əməl edib. Gəlin onu dinləyək. Söhbət arası Üzeyir Hacıbəyevin Leyli və Məcnun operasından parçalar və Respublikanın əməkdar artisti Soltan Nəcəfovun ifasında Məhəmməd Füzulinin eyni adlı poemasından qəzəllər səslənəcək. Yaxın və orta şərq ədəbiyyatında mənzum əsərlər mənsur əsərlərdən çox və üstün olmuşdur. Dünya miqyasində məşhur olan bu poeziyanın 14 əsrlik tarixi vardır. Bu, müxtəlif janrlarda yaradılmışdır. Qəzəl, qəsidə, qitə, məsnəvi, rübai, mədhiyyə, fəxriyyə, mərsiyyə, minacat, nət, tohid və s. Bütün bu janrların hamısından üstün olanı, məqbul olanı və çox yaşayanı qəzəl janrı olmuşdur. Qəzəl janrında yaradılmış əsərlər humanist, bəşəri əsərlər olmuşdur. Buna görə də o biri janrlar tədricən ölüb getmişlər, yaxud ölməkdədirlər. Qəzəl janrı isə yaşayır və yaşamaqdadır. Çünki qəzəlin mövzuu insana məhəbbət, gözəlliyə qiymətdir. Qəzəl ibtidada ərəblərdə yaradılmış, sonralar Fars və Türk xalqları arasında yayılmışdır. Fars dilli xalqlarda qəzəlin ən böyük müməssilləri Sədi Şirazi və Hafiz-i Şirazi, Türk və Azərbaycan dilli xalqlarda isə qəzəlin ən böyük ustadı Füzulidir. Yüzlərcə təqlidçiləri olan Füzulinin qəzəlləri yalnız qəzəl divanlarında qalmamış, romanlara, hekayələrə, dramatik əsərlərə və poemalara da keçmişdir. İçində çoxlu qəzəllər olan poemaların ən məşhuru, ən böyüyü Füzulinin Leyli və Məcnun poemasıdır. Bu böyük bədii dahiyana poemanın içində 22 əla qəzəl vardır. Bu böyük əsərin ən yaxşı istifadə edicisi böyük bəstəkarımız Üzeyir bəy Hacıbəyov olmuş. Onun məşhur və çox dəyərli əsəri olan Leyli və Məcnun operası əsasən Füzulinin Leyli və Məcnun poeması üzərində yaradılmışdır. Lakin Üzeyir'in Leyli və Məcnununda Füzulinin yalnız Leyli və Məcnununda olan qəzəllərdən deyil, dahi şairin divanındakı qəzəllərdən də istifadə edilmişdir. Məlumdur ki, qəzəlin vəzni əruz vəznidir. Üzeyir də qeyd edir ki, qəzəl yalnız əruz vəzni ilə yaradıla bilər. Füzuli şeirini Muğamlar və təsniflər üzrə quran Üzeyir Hacıbəyov böyük sənətkarana hünər göstərmişdir. Əruz ilə musiqi rabitəsinin çox əsrli tarixi vardır. Üzeyir bəy bunu xüsusilə Leyli və Məcnun poemasında yüksək mərhələyə qaldırmış.
Əruzun ərəblərdə ümumiyyətlə 16 bəhri, farslarda 14 bəhri, türk dilli xalqlarda ümumiyyətlə 12 bəhri var ki, bunların 12-si də Azərbaycan poeziyasında işlənmişdir. Lakin hər poetik janrın öz səciyyəvi vəzinləri var. Qəzəl janrının əsas bəhriləri həzəc, rəməl, müzari və müştəs bəhriləridir. Bunların dördünü də biz Üzeyrin Leyli və Məcnun operasında görürük. Bu böyük sənət əsərində bəstəkar həzəc bəhrinin 4 növünü, rəməl bəhrinin 2 növünü, müzari bəhrinin 1 növünü, müştəs bəhrinin də 1 növünü tətbiq etmişdir. Demək, Üzeyr bəy Leyli və Məcnununda əruz vəzninin 4 bəhrinin 8 vəzn növlərindən istifadə etmişdir. Bu vəznlər üzrə 14 muğam işlətmiş ki, bunlardır. Mahur Hindi, Şəstey Fars, Secah, Əraq, Şüştər, Bayatı Qacar, Çahargah, Kürd Şəhnas, Müxalif, Səma-i Şəms, Şur, Qatar, Rast, Kabili, Osmanlı. Bunlardan başqa operada olan xor və təsniflər də əruz vəzində olan şeirlər üzrədir. Leyli və Məcnun operası Həzəc Bəhrinin 2 məfailün vəznində olan Şəb-i Hicran xoru ilə başlanır. Şəb-i Hicran yanar canım, tökər qan çeşmi giryanım, oyadar xalqı əfqanım, qara bəxtim oyanmaz mı? Güli rüxsarına qarşı, gözümdən qanlı axar su, Həbibim, fəsli güldür bu, axar sular bulanmaz mı? Bundan sonra Leyli və Məcnun
operasında Zəməl Bəhrinin üç failatın bir failin vəznində olan ikinci növü gəlir. Bu vəznində yandı canım hicr ilə vəsli ruhu yar istərəm misrası ilə başlanan qəzəl mahur hindi üstə. Gördüm ol xurşid hüsnün ixtiyarım qalmadı misra ilə başlanan qəzəl şəsti fars üstə. Payibən doldum səri zülf pərişanın görüb misrası ilə başlanan qəzəl secah üstə. Eşq dərdi ey müalic qabili dərman deyil misra ilə başlanan qəzəl əraq üstə. Qeyr ilə hər dəm nədir seyri gülüstan etdiyin misrası ilə başlanan dörtlük şüştər üstə. Cürmümüz nə oldu ki bizdən eylədin bizarılıq misrası ilə başlanan dörtlük yenə şüştər üstə. Aşıq oldur kim qılır canin fəda cananına misrası ilə başlanan qəzəl Bayati Qacar üstə oxunur. Bundan sonra Rəməl Bəhrinin əsasən üç fəilatın və bir fəilin vəznində olan altıncı növü gəlir. Bu vəzində Eşqda minə giriftar olalı zar olubam misrası ilə başlanan qəzəl mahur hindi üstə. Dil zarım da nə kim var bilirsəm bilirəm misrası ilə başlanan qəzəl şəsti fars üstə oxunur. Sonra Həzrəc Bəhrinin Məf'ulu məfau'ili məfau'ili fa'ulun vəznində olan 8-ci növü gəlir. Bu vəznində ah eylədiyim sərv xuramanın üçündür misrası ilə başlanan qəzəl təsnif üstə. Könlüm açılır zülfü pərişanını görcək misrası ilə başlanan qəzəl secah üstə. Can vermə qəmə eşqə ki eşq afəti candır misrası ilə başlanan qəzəl çağırcah üstə oxunur. Bundan sonra Müzari Bəhrinin məf'ul fa'ilatü məfa'ilü fa'ilün vəznində olan birinci növü gəlir. Bu vəznidə ey hər təkəllümüm xət-i səbzin hekayəti misrası ilə başlanan qəzəl secah üstə. Həmin qəzəlin qəddin həlakiyəm düşə bilməm ayağına misrası ilə başlanan parçası yenə secah üstə. Ya Rəbbəlayı eşq ilə qıl müftələ məni misrası ilə başlanan qəzəl Kürd-i Şəhnaz üstə. Xoşdur nə qədri eyləsə yarım cəfa mənə misrası ilə başlanan qəzəl secah üstə. Sındırdı çərx zülm ilə balü pərim həray misrası ilə başlanan qəzəl Bayatı Kürd üstə oxunur. Sonra Füzulinin Leyli və Məcnun poemasının əsas vəzni olan Həzəc Bəhrinin məf'ulü məfa'ilin fa'ulün vəznində 11-ci növü gəlir. Bu vəznində ey bülbülü bustavni bidaud misrası ilə başlanan parçası çahargah üstə. Ey pir şikəstə hal nalşaud misrası ilə başlanan parçası yenə çahargah üstə. Ey rahat can nur didə misrası ilə başlanan və ey ruh rəvanı mata ana misrası ilə başlanan parçalar müxalif üstə. Ağl oldu zəif, eşq qalib, xatir nigaran, nigar cazib beyti ilə başlanan parça çahargah üstə. Ey şux nədir bu cüftücülər misrası ilə başlanan beytilər səma şəms üstə. Ey qadr ilə qıbləyi qəbail misrası ilə və ey qovm içində bir xirədmənd misrası ilə və nəsl ilə olur bağayı insan misrası ilə başlanan parçalar şuur üstə oxunur. Bundan sonra Müştəs Bəhrinin məfav ilin fəilatün məfav ilin fəilün vəznində olan ikinci növü gəlir. Bu vəzində Xilaf rəyim ilə ey fələk mədar etdün misrası ilə başlanan qəzəldən beyt qatar üstə oxunur. Sonra Həzəc Bəhrinin dörd məfailün vəznində olan birinci əsas növü gəlir. Bu vəznində
fəzav-i eşqital gördüm, səlav-i aqlıdan duram misrası ilə başlanan qəzəl Bayat-ı Şiraz üstə. Və yenə bu vəznidə pərişan havlun oldum, sormadın havlı pərişanım misrası ilə başlanan dördlük Osmanlı üstə oxunur. Bundan sonra Həzəcin yenə 11-ci növü olan məf'ul-ü məfav-ilin fəğulun vəznində Ey cuşənişin-i pavçıdavmən misrası ilə başlanan parça Bayat-ı Kürd üstə. Ey cövhər canımın havası və söylə görüm ey mənə verən pənd və dün əxtəri baxdın oldu tirə misrası ilə başlanan parçalar rast üstə. Şükr eylərəm ey yəcanəyi əhd və ey nofəlmən fədayi yarəm misraları ilə başlanan parçalar Kabili üstə oxunur. Yandı canım hicr ilə, vəsli rüxi yar istərəm. Dərdi məndi firqətəm, dərmani didar istərəm. Bülbül-i zarəm, deyil bihudə əfqan etdiyim. Qalmışam nalan qəfəs qeydində, gülzar istərəm. Yandı canım hicr ilə, Yandı canım hicr ilə, vəsr xiyar istərəm, dərdimə dey, dərdiməndi firqətəm, dərmanı didar istərəm, Qalmışam nalan qəfəs qeydində gülzar istərəm, gülzar istərəm. Eşq daminə giriftar olalı zar olubam, nə bəladır ki ona böylə giriftar olubam. Qüdrətim yox ki qılam kimsəyə şərhi qəmi dil, Öylə kim, arizəyi hicr ilə bimar olubam. Eşq daminə giriftar olalı zar olubam. Eşq daminə giriftar olalı zar olubam. Nə bəladır ki ona öylə giriftar olubam. Qudrətim yoxdur qılım, qudrətim yoxdur qılım, kimsəyə şərhi qəmi bil, öylə kim arzi, hicrlə bimar olubam. Ah eylədiyim sərvi xuramanın üçündür, qan ağladığım qönçəyi xəndanın üçündür, sərgəşdəliyim kakili müjganın ucundan, aşüftəliyim zülfi pərişanın üçündür. Ah eylədiyim sərvi xuramanın Ah, eylədiyim,
Can vermə qəmi eşqə ki, eşq afəti candır. Eşq afəti can olduğu məşhuri cahandır. Yaxşı görünür surəti məhvəşlərin, əmma yaxşı nəzər etdikdə sərəncamı yamandır. Eşq içrə əzab olduğun ondan bilirəm kim, hər kimsə ki aşiqdir, İşi ahü fəqandır. Can vermə qəmu eşqə ki, eşqə afəti can duyur. Eşqə afəti can olduğu məşhur cəhan duyur. Yaxşı görünür surəti məhvəşlərin əmma. Yaxşı nəzər etdikdə Sərəncamı yamandır Eşq içrə əzab olduğun ondan bilirəm kim Hər kimsə ki aşıqdır işəyə hey Ahi fəqan duyur Durun gedəyim izəy Durun gedəyim izəy Gəşim, Ata ana eşqin həbası Mən məcnun edəcəkdir Mən məcnun edəcəkdir Mən sənə leylini Gedib alıb istərəm Ana eşqin həbası Mən məcnun edəcəkdir Mən məcnun edəcəkdir Demək biz Leyli və Məcnun dedikdə həm Füzulinin və həm Üzeyir bəyin düşünməliyik. Bundan başqa Burada görürük ki, bir vəzn üstündə müxtəlif muqamlar ola bildiyi kimi, bir muqam üstündə də müxtəlif vəznlər ola bilər. Bundan belə nəticə çıxır ki, sənətkarlarımız həm əruz vəznini və həm muqamatı mükəmməl surətdə öyrənməlidirlər. Min bir nəğmə Xalq mahnıları barədə bildiklərimiz və bilmədiklərimiz Xalq mahnısı apardı sellər saranı barədə bir rəvayət Thank you.
Gedin deyin xan çobana, gəlməsin bu il muğana. Kəndlər yandı, yüzlərlə, minlərlə günahsız adamın qanı töküldü. Çöllər, yaşıl çəmənlər, pəri meşələr at ayaqlarının altında qaldı. Sular hiddətlənib köpüklənməyə, meşələr uğuldamağa, sıldırım dağlar qəzəblə guruldamağa başladı. Şah bu qəzəbin qarşısında aciz qaldı. Qaçmaq lazım idi. O, Muğanın igid oğlu Xan Çobanın ala gözlü, uca boylu sevgilisi Saranı əsir götürdü. Təbil vuruldu, qoşun düzəldi. Şah qoşunu Arpaçay üstündəki körpüdən keçərkən, düzənlikdən çılğın bir nida eşidildi. Qan tər içində bir qoca nəfəsini dərmədən yürürdü. Şahı maraq bürüdü. Qoşuna dayan əmri verdi. Qoca gəlib çatdı. Onun küləkdən pırtlaşmış və bir-birinə qarışmış, yayın qızmar günəşi altında gümüş kimi parıldayan çallaşmış saçları çiyinlərinə tökülmüşdü. Nəfəsini güclə alırdı. Arıq və cılız çiyinləri ona yazıq görkəm versə də, işıqlı, qəzəbli gözləri qüvvətli adam olduğunu təsdiq edirdi. Şah, mən Saranın atasıyam. Qızımla vidalaşmağa gəlmişəm. Qoca qızının əllərindən tutdu. Səndəliyə-səndəliyə körpünün yanına gətirdi. Başını ağır-ağır qaldırıb, Saranın yaşla dolmuş iri ala gözlərinə baxdı. Sonra nəzərlərini uzaqlara, zirvələri güclə sezilən başı qarlı dağlara, uçsuz-bucaqsız düzəngahın sonsuzluğunda nöqtə kimi qaralan, tüstüsü ərşə dayanan kəndə dikdi. Əlvida qızım, dedi, gözlərini yumdu. Hər iki əli ilə qızın incə belindən yapışdı, başı üzərinə qaldırdı. Aşağıda zəif bir inilti, boğuq bir şaqqıltı eşidildi. Muğam Radyo Jurnalını dinləyirsiniz. Dinləyicilərimizin arzusu ilə. Əziz dinləyicilər, 1976-cı ildə Muğamın sentyabr nömrəsində Bayat Şiraz dəstgahı verilmişdi. Dəstgahın ifaçıları Respublikanın xalq artisti Bəhram Mansurov, Qocaman xanəndə Hacıbaba Hüseynov, Kəmança çalan Elman Bədəlov və gənc xanəndə Səxavət Məmmədovdur. Muğam, həvəskarların xahişini nəzərə alaraq Bayat Şiraz dəstgahını təkrar edir. Thank you.
açlay, ol gülüreğe na kim yok olmana azay. Her gün laçla ol gül ren akim yolmayaz. Her ay aşık olan, her aşık olan bülbül şeyda akim yolmayaz. Aman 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 bu dünyaya gözeller gele bir de ya hemen ben sevdiğim oğul şu hıydılara kim yoyun olmaz ey. Gülden o temenna on iki bülbül kılır her dem. Başka temenna bu temenna kim yorulmaz. Fehr etmesin balam, fehr etmesin öz sevdiği Leyla'sına mecnun. Min leyli eğer gelse, min leyli eğer gelse bu Leyla kim yorulmaz. Vahiy demekim ətirli güllər yetişibdir hər ət gəlib. Ənbər sara kim yolmaz, aman aman, yarım aman, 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 canım aman, aydan, od bidadı. Sen de inanmam, şekiller.
lütfen. Her ne zaman son terle can görünür, aman aman, aman aman, ay ay, medet aman, aman, ay aman, aman, ey bedenim, ey canım, ey
Muğamın növbəti verilişi sona yetdi. Jurnalın redaktoru Musiqi Şunas Elxan Babayev, rejissoru İsmail Xudaverdiyev, səs operatoru Mərdan Taşayevdir. Salamat qalın.